El-Falak Süb Suresi Mekkeden nazil olmuştur. Beş ayadır. Bismillahirrahmanirrahim Bağışlayan ve mehriban Allah'ın adıyla. Kul e'udhu bi Rabb Ya peyğəmbər de, tənâh aparıram Sübhün Rəbbinə. Bulaqların və bitkilərin çıxması ilə yarılan yerin, övladların doğulması ilə əmələ gələn qohumluq əlaqələrinin və ölülərin dirilməsi üçün yarılan qəbrlərin Rəbbinə. Yaraddıqlarının şəhrindən şər sahibi olan şeytanlar, xəbith cinlər və maddi şərlərdən. Omin şərri fasiq idza vəqam və zülmətə bürünməkdə olan qaranlıq gecənin şəhrindən və hücum edən hər hansı bir şər mövcudun şərrindən və düğünlərə öfürən cadugar qadınların şərrindən o amin şərrin naffatifil uqad və və paxıllıq etdiyi zaman paxılın şəhrindən